karantin yumuşalmasından sonra bugün ilk dəfə demək olar ki, ay yarımlıq fasilədən sonra fəaliyyətə başlayan obyektlərdən biri də elə gözəllik salonları, həmçinin bərbərlərdir. Hazırda elə iş başında olan bir bərbərimizin yanındayıq. O da öz peşəsini yerinə yetirir. Təbrik edirik sizi. Çox sağ olun. Və necədir vəziyyət? Mən demək istəyirəm ki, yəni müştərilərimiz təbii ki, yeni açılmış karantin. Hamı bilir ki, ay yarımlı karantindən sonradır. Onu deyə bilərəm ki, hamı bugün gözəlləşmək istəyir. Yəni, ənəvi olaraq biz də çalışdığımız qədər müştəriləri məsafə qoruyaraq, sıxlıq yaratmadan yola salmaq istəyirik, təbii ki də. Ona görə də müştərilərimizdən bir dənə xahişimiz var ki, bizi çox tələsdirməsinlər, hamını yola salacaq inşallah. Təşəkkür edirik sizə, uğurlar arzulayırıq. Və təbii ki, geyim mağazalarından fərqli olaraq bərbərlər, gözəllik salonları onlayn şəkildə fəaliyyət göstərə bilmirdilər. Onlar tam şəkildə fəaliyyətlərini dayandırmışdılar. Ancaq bugün yenə də növbəli prinsipini qorumaq üçün onlar məcburdular ki, öncədən sifarişləri qəbul etsinlər insanlardan. Ona görə də elə bərbərin də müraciətində gördüyünüz kimi bu cür obyektlərə gedən zaman öncədən növbə götürmək təbii ki, mütləqdir. Belə sizə bugün fəaliyyətə başlayan gözəllik salonlarında hal-hazırki durumu çatdırmağa çalışdıq və onu da qeyd edim ki, səhər saatlarından indiyənə qədər olduğumuz salondan bildirdilər ki, 25-ə yaxın müştəri qəbul ediblər, hamısını da növbəli prinsipinə əsaslanaraq və hər bir salonda öz həcminə görə müştərilərini qəbul edir. Xəbər olan tələbatınızı çalışın, realla ödəyin, biz sizə vaxtında xəbər veririk. Hələlik.